то зараз дайте нам термин коли. Zelenskiy Putin'e çağırış edib. Məsələ danışmaq istəyirəm deyil. Məncə Putin'lə danışmalıyam. Dünya Putin'lə danışmalıdır. Bunu Ukrayna Prezidenti Vladimir Zelenskiy mətbuata açıqlamasında deyib. Bu müharibəni dayandırmaq üçün başqa bir yol, çünki mən Putin'lə danışmağa məcburam. Çox dürüst davranıram. Bütün problemlərin fərqindəyəm. Prezident Putin'in dilə gətirdiyi narahatlıqların fərqindəyəm. Məncə biz danışmalıyıq. Heç bir ön şərt olmadan kişi kimi danışmağa məcburuq. Ona nə olub bilmirəm, amma hərəkətlərinə baxanda marağımı çəkən şeylər var. Hər şeyi danışmaq istəyirəm. Belə bir adam ölkəsi üçün böyük insan ola bilər, amma bu nəsil qərar verməz ona. Nə qədər tarixi fiqur olduğuna gələcək nəsillər qərar verər. Bəlkə məni gələcəkdə xatırlayacaq, amma vacib olan yaxşı xatırlanmaqdır, deyə Zelenski qeyd edib. Bizdən nə istəyirsən, torpaqlarımızdan çıx. İndi getmək istəmirsənsə, mənimlə danışıqlar masasına əyləş. Mən sərbəstəm, otur mənimlə, dişləmərəm. Mənimlə Macronla danışdığın kimi 30 metrdən danışma. Biz qonşuyuq, gəl mənimlə danış. Biz sənin üçün təhdid deyilik, biz terrorçu deyilik. Normal adam, mənimlə otur və danış. Nədən qorxursan, deyə Zelenski Що, якщо ви не можете запровадити закриття неба зараз, то зараз дайте нам термін коли. Якщо ви зараз не можете дати українцям термін, коли ви це запровадите, скільки треба? Скажіть, яка кількість людей повинна взірватися? Скільки треба рук, ніг, голів, щоб вони були відірвані, відлетіли вони, щоб достукатись до вас, щоб ви це закрили? Скільки треба? Кількість, скажіть, я піду, ми будемо рахувати і почекаємо до цього моменту.